Sabiq Aspi Universitetinin Tətbiqi və Təbiət Elmləri Fakültəsindən 4-cü kurs biologiya ixtisas tələbəsiyəm. Bu artıq mənim 3-cü ali təhsilimdir. Biologiyanı bilmək demək mənim üçün həyatı və canlıları bilmək deməkdir. Biologiya hüceyrəni həyatın bir vahidi kimi, genləri irsiyyətin bir vahidi kimi, təkamülü isə növlərin yaranması və onların nəslinin kəsilməsini sürətləndirən mühərrik kimi qəbul edir. Bu ixtisası seçməyimin əsas səbəbi dəqiq elmlərə olan marağım və ələxüsus kəşf etməyi sevməyimdir. Biologiyanı bilmək üçün hökmən laboratoriyada olmaq lazımdır. Buna görə də Qərbi Kaspi Universitetini seçməkdə əsas məqsədim də bu praktiki bilikləri ölkənin ən qabaqcıl kimya, molekulyar biologiya və genetika laboratoriyalarında öyrənmək istəyim olmuşdur. Burada ixtisas və qeyri-ixtisas fənlərini geniş şəkildə öyrənir və istər onlayn, istərsə real təcrübə proqramlarına qoşuluram. İnanıram ki, məzun olduqdan sonra iş tapmağıma da universitetin və onun tələbə və məzunlarının təcrübə və inkişaf mərkəzinin rolu böyük olacaq.